Salam hörmətli izləyicilər. Qəbələ şəhərində yeni satışa çıxmış çox gözəl bir həyət evindən sizə tanış eləmək istəyirəm. Yeni tikilidi, təmiri, təzədir, hər bir şey. Deməli, girişdə solda belə bir mətbəxidir. Bütün əşyalarla birlikdə satılır. Evimiz deməli 3 sot yarımdadır. Kombi sistemidir. Gördüyünüz bütün əşyalar qalmaq şərtindən satılır. Pəncərələr hamısı cüt qatdı. Ev özü də cüt qat tikilmiş evdir. Öz üçün tikilmiş evdir. Bura sanitar qovşağıdır. Böyükdür, genişdir. Bura bir yataq otağıdır. Bu qaydada bura isə ikinci yataq otağıdır. Yəni evin təmirində heç bir nöqsan yoxdur. Yeni təmir olunmuş həyət evidir. Qəbələnin deməli bazarına, məktəbinə, bağçasına hər yerə yaxındır. Yaşayış massividir. 3 sot yarımda yerləşir bu həyət evimiz. İndi sizə evin həyətindən də tanış eləyim. Çıxaq həyətə. Bu qayda da həyətidir. Həyətində orada sanitar qovşağıdır. Bir də qeyd edeyim, 3 sot yarımda yerləşir. Hasarlıdır. Kommunal xəttlər hamısı mövcuddur. Optik internet, küçə işıqlanması, qaz, su, işıq, hər bir şey var burada. Ətraf hamısı yaşayışdır. Gördüyünüz kimi. Sənət müqavilədir burada. Hələ evlərin sənətləşməsi hələ gözlənilir. Yəni burada 10 ildən 15 ildən çox deməli yaranmış yaşayış massividir. Sənətləşmə gözlənilir. Qupça veriləcək. Yəni evin dörd bir tərəfinə keçmək olur. Arxasından orada yer var. Bu qaydada çox gözəl bir yeni həyət evimizdir. Qiymət təklif olunur. Deməli 67 min manat ki hal-hazırda həmin yerdə, bu yerdə torpağın sotu 5500 manatdır. Demək olar yer də yoxdur, boş torpaq da yoxdur. Yəni burada əgər bugünkü gün bu tikini tikmək üçün haradasa 70 min manat lazımdır ki bunu bu qaydaya gətirəsən. 66 min manatdan təklif olunur. Əlavə məlumat üçün zəng vurun, məlumat verək, sahibinlə sizi görüşdürək. Yəni danışın. Allah alana da satana da xeyir versin. Belə.